Xəbər verdiyimiz kimi, xalq artisti Ağdaş Ağayev ilə Medeira klinikasının mühafizəçisi Nurəddin Cəllov arasında insident baş verib. Ağdaş Ağayevin vəhşicəsinə döyülməsi ilə nəticələnən video görüntülərinin sosial şəbəkələrdə yayılması ictimai diqqəti bu istiqamətə yönəldi. Info az, WS Yeni Sabah azı istinadan xəbər verir ki, tanınmış televiziya jurnalisti Səni Axtarıram verilişinin apartısı Xoşqədəm Hidayət qızı da məsələyə münasibət bildirib. O, Facebook sosial şəbəkəsində paylaşımlarının birinin altına bu məzmunda şərh yazıb. Baltanı kim atıb və niyə araşdırmaq lazımdır. Bundan sonra Xoşqədəm Hidayət qızı ilə Ağdaş Ağayevin pərtişkaları arasında müzakirə başlayıb, aparıcı fikirlərinə belə davam edib. Nə olur olsun, o balta atılmamalı idi və əgər tanınan insandırsa, heç atmamalı idi. Tərəflər arasında müzakirə bununla da yekunlaşmayıb. Xoşqədəm Hidayət qızı sona dək öz fikrində qalıb. Xalq artisti belə bir addım atmamalıdır.